Bakı Dövlət Universitetində tələbələrə qan utduran, rüşvət, korrupsiya qalmaqallarında adı hallanan və ən əsası şərab biznesi kralı Abel Məhərrəmov. Abel Məhərrəmovun biznesinə paşa evlər əl qoyub. Təsəvvür edirsiniz, 20 ildir, illərdir yığasan və bir göz qırpımında bu yığdıqların, əslində yığdıqları da bu xalqın sərbətidir. Yığdıqlarını paşa evlər sənin əlindən alsın. Dəyərli həmvətənlər, bu videomuzu bəyənin, paylaşın ki, daha çox insan bizi izləsin. Abel Məhərrəmovun biznesinə əl qoyulub. Bugün mətbuatı izlədisə, hökumət mətbuatında Abel Məhərrəmovun otellərindən tutmuş evlərinə, mülklərinə, xaricdəki mülklərinə, şərab biznesinə qədər hər şey var idi. Hətta Ramiz Mehdi məsələsində də çıxıb deyirdi ki, məni aldadıblar. Görürsünüz nə gündədirlər? Görürsünüz bizi kimlər idarə edib? Bizim gənclərimizi kimlər idarə edib? Gənclərimizin təhsil aldığı bu universitetlərdə kimlər rəhbər olub? İçib, necə deyərlər, özünü idarə edə bilməyən bir dəstə alkaş yığınağı. Abel Məhərrəmovlar, Siyavuş Novruzovlar, Ramiz Mehdiyevlər. Əslində, ibrətamiz bir səhnədir. Bir-birini məhv edirlər, bir-birini dağıdırlar. Hamımız özümüzə bu sualı verməliyik. Biz buna layiqikmi? Bunlar bizi idarə eləsin. Biz həqiqətən mi buna layiq bir xalqıq mı? Status TV. Kanalımıza abunə olun, videolarımızı bəyənin.